nazirin qəbulunda oldum, çox müsbət qarşılandım. Heyvandarlığın inkişafı ilə bağlı gəlmişdim. Bizə yaradılmış şəraitə görə cənab prezidentə təşəkkür edirəm. Heyvandarlığın inkişafı üçün güzəşli kredit almaq üçün müraciət etdim və nazirlə görüşdüm. Görüşdən çox məmnun oldum. Yəni prezidentimizə də minnətdaram ki, bizə bu köməkliyi göstərir. Mənim iri müasir heyvandarlıq kompleksim var və onun yem bazasını yaratmaq üçün Kürdəmir rayonunda 3500 hektar ərazidə suvarma sistemlərinin yaradılması üçün mən nazirin qəbulunda oldum. Bizim layihəmiz müsbət qarşılandı